Neftçala'da milli qəhrəman Samid İmanov adına Neftçala şəhər 1 saylı tam orta məktəbində Zəfər günü qeyd olunub. Tədbirdə milli qəhrəman Samid İmanovun atası Gülağa İmanov, baş leytinat şəhid Əsəd Əsədovun qardaşı, vətən müharibəsi qəhrəmanı adına layiq görülmüş şəhid baş gizir Camal İsmailovun bacısı iştirak ediblər. Azərbaycan Respublikasının dövlət himni səsləndikdən sonra Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin, müdafiəsi zamanı şəhid olan vətən övladlarının ruhu bir dəqiqəlik sükutla yad olunub. Tədbirdə çıxış edənlər tarixi qələbənin əldə olunmasında Azərbaycan xalqının fədakarlığından, ölkəmizdə ordu quruculuğu istiqamətində görülən işlərdən Qarabağ döyüşlərində əskərlərimizin göstərdiyi şücaətdən bəhs ediblər. Zəfər bayramı münasibəti ilə tədbirdə iştirak edirik və fürsətdən istifadə edib bu Zəfər bayramı münasibəti ilə bütün xalqımızı təbrik edirəm. Və təbii ki, bu Zəfər bayramına görə biz şəhidlərimizə minnətdarıq. Biz bu Zəfər bayramına görə qazilərimizə və müharibə iştirakçılarına minnətdarıq. Biz bu bayrağı hazırlayan zaman sistem layihənin qalibi kimi hazırladıq. O gün biz bilmirdik ki, bu bayrağı zəfər bayrağına çevriləcək. Qürur duyuram, fərəh hissi keçirirəm ki, milli qəhrəmanımız Samid İmanov adına daşıdığı məktəbin müəlliməsiyəm və zəfər bayrağı bizim cənab prezidentimizin rəşadətli ordumuzun gücü sayəsində, siyasəti sayəsində bugünkü gün belə bir qələbəni biz keçirdik və vətənpərvər şagirdləri yetişdirmək, onların hər zaman dəstəkçisi olmaq bizim ən böyük şərəf və layaqət borcumuzdur. Qeyd edək ki, Vətən müharibəsində Neftçala şəhər 1 saylı tam orta məktəbinin 4 məzunu baş gizir Camal İsmailov, baş leytinat Əsəd Əsədov, leytinat Ayaz İmanzadə və əskər Əmrah Bayramov şəhidi zirvəsinə ucalıb. Milli qəhrəman Samid İmanov da bu məktəbin məzunu olub. Sinif otaqlarına şəhidlərin adı verilib. Daha sonra şagirdlər şəhidlərin xatirəsinə həsr olunmuş ağacəkmə aksiyasında da iştirak ediblər. Ayşə Məmmədli, Səmir Şahlaroğlu, Dünya TV.